Tök üzünə, saç biraz. Sonra apar o yarı xudman otellərə. Mən də deyirəm də ona görə, mən çox maraqlı. Qardaşın yamaqlı pəncəyin geyinmək nədir? Mən də onun pəncəyin geyinmişəm. Yamaqlı olub, hə? Yandır şəkillər, yandır bu axşam. Başqasının malıdır, əlində tutalım. O qoyan elə baxırdı, sənə nə fikirləşirdi? Mən qırmızımı qaldırım, qoyun söhbədə. Yo, bir şeir deyirəsində mən bu... O şiir təqrili qoyun elə, qoyun izbezi nədir? Qeç qoyun onun şiirini oxum. Tam başa düşmürəm, tavanda necə oturmalı? Tavanda oturmalı, muzuq. İroniya da var. Buradakıların hamısı ağzının sözünü bilən insanlar. Başa düşürəm. Əzbərdə bildiklərimi demək istəmirəm. Siz deyirsiniz, elə bu başdan keçək. Bir qulaq asaq da. Dedilər məhəbbət bal kimi dadır. Ay yalansa bunun dadına lənət. Xaşır elə, tiz elə də, sən də qulağını yaşıl elə, hə, davay. Hələ gördüklərimin dörddə birini yazmayıb. Xalqın şairi, bu bazar, axşam saat 9:00.